BMT'nin İctimai İnformasiya Departamentinin və Counterpart International Qadın İştirakçılığı Proqramının təşkilatçılığı ilə gender bərabərliyi mövzusunda seminar keçirilib. BMT'nin Azərbaycan nümayəndəliyində baş tutan tədbiri BMT'nin İctimai İnformasiya Departamentinin təcrübə proqramının iştirakçısı İranə Məmmədova, ABŞ'ın Beynəlxalq İnkişaf Agentliyinin gender məsələləri üzrə mütəxəssisi Ülviyə Məmmədova və Qadınlar Bələdiyyələrinin İnkişafı uğrunda İctimai Birliyinin sədri Lyudmila Xəlilova aparıb. Seminar zamanı BMT barəsində qısa film nümayiş olunub. Sistem tərəfindən yaradılmış əlaqələrin nəticəsidir. Birləşmiş Millətlər Qanun Agentliklərinin ailəsi. Təbii fəlakətlər baş verəndə Birləşmiş Millətlər təşkilatları yardıma gələn ilk təşkilatlar BMT fövqəladə humanitar yardım üçün hökumətlər, yardım qrupları və könüllülər işləyir. Bu Birləşmiş Millətlər təşkilatının fəaliyyətinin yalnız bir aspektidir. Bura ehtiyac olan icmalara sağ suyun gətirilməsi, uşaqlara beylərlər edilməsi, fermirlərə onların məhsulları ilə yaxşılaşdırmasına yardım etmək və başqa fəaliyyətlər daxildir. Daha sonra birliyin inkişaf məqsədlərinə daxil olan gender bərabərliyi və qadınların səlahiyyətlərinin artırılması mövzusunda təqdimatlar olub. Əsas bizim fəaliyyətimizin əsasında BMT-nin qadınlara qarşı ayrımcılığın bütün növ formalarının aradan qaldırılması üzrə konvensiya, buna qısaca olaraq ingiliscə CEDAW deyilir. Bu konvensiyada göstərilən müddəalara əsaslanmış bir fəaliyyətdir. Belə ki, bu konvensiya 79-cu ildə qəbul olunmuşdur BMT tərəfindən və Azərbaycan müstəqilliyi etdikdən sonra 95-ci ildə bu konvensiyanı ratifikasiya etdi. Yəni, ratifikasiya etməklə o deməkdir ki, bu konvensiyada göstərilən bütün müddəalara Azərbaycan hökuməti əməl etməlidir. Amerikədə gender bərabərliyi sahəsi elə bir sahədir ki, bütün sahələrə aid olan bir sahədir. Yəni, məsələn, burada və son dövrdə artıq bütün təşkilatlar da bu məsələni önə çəkməyə çalışırlar. Çünki adi məsələn tutalım, işsizliyin aradan qaldırılması burada yenə də qadınların kişilərlə bərabər onlara da müəyyən privilejlərin üstünlüklərin verilməsi, qadın sahibi haqqının inşafından bağlı, yəni bütün sahələrə bütün sahələrin inkişaf etdirilməsini qadınların məhz inkişafına üstün tutmaq lazımdır. Çünki həm də belə bir fikir var ki, qadınların inkişafı olmadan cəmiyyəti inkişaf etdirmək olmaz. Əslində, bəzən hətta regiondan asılı olaraq da müxtəlif spesifik problemlər ortaya çıxır. Məsələn, Cənub bölgəsində daha çox erkən nikahlar, daha çox spesifik isə digər, məsələn, regionlarda başqa problemlər ola bilər. Yəni, bu problemlərin aşırı Azərbaycanda deyil. Yəni ki, təbii ki, bu problemlər bir çox ölkələrdə mövcuddur. Hətta inkişaf etmiş ölkə saydığımız Amerikada belə mənşət olaraq problemi çox kritik halları var. Yəni ki, tək bizim ölkə və yaxud o inkişaf etməmiş və yaxud inkişaf etməkdə olan ölkələrin problemi deyil. Burada yalnız hüquqla məsələlər tənzimlənir. Burada eyni zamanda da imkanların bərabərliyi təmin olunmalıdır. Yəni, hüquq və imkan bərabərliyi təmin olunmalıdır. Təəssüflər olsun ki, bizim xanımlara bu xas olan bir xüsusiyyətdir ki, biz müəyyən addımları atırıq, müəyyən nailiyyətləri əldə edirik. Amma bir çox problemlərinin üzləşərkən biz artıq elə bildiyimiz ki, ruhdan düşürük və fikirləşirik ki, vso, hər şey boşdur, mən bu şeyə heç nə eləyə bilmərəm. Amma bu belə deyil. Problemi bilmək azdır. Onu həll etmək yollarını araşdırmaq və bu istiqamətdə o istiqamətdə hərəkət eləmək lazımdır. Yəni, göz görə-görə bu bölgənin doğrudan da deyirəm, çox böyük bir problemləri var. Məhz o erkən nikahlar və gələcək nəslimiz, genofondumuz böyük təhlükə altındadır.